Hər bir siyasi rejim bir dünya görüşü, dil və mədəniyyət yaradır. Bu amillər vasitəsilə o sadəcə iqtidarını təmin etməklə qalmır, amma eyni zamanda özü üçün əlverişli, itaətkar vətəndaşlar yaratmağa çalışır. 70-ci illərin ortasında həm riyaziyyatçı yazar Zinovyev, həm də antropoloq Livada bəyan elədi ki, Sovetlər artıq Homo Sovetikusunu yaratdı. Yəni Sovet şüuru ilə formalaşan, böyüyən insan artıq var və Sovetlər dağılsa belə bu insan yaşamağa davam eləyəcək. Bu gün biz məzəli bir şəkildə bu insanlara savok da deyirik. Yetmişinci illərin ortasına qədər sənət icması da olmaqla birlikdə ya Sovetləri təqzib edənlər, ya da onları dəstəkləyənlər var idi. 70-ci illərin ortasından sonra bir çox dissidentin və Sovetləri təqzib edən insanların Sovetlərdən köçməsi ilə birlikdə ortaya bu ikili oyunun qırağında, kənarında qalan bir gənclik peyda olunur və bu gənclik artıq Sovetlərlə dalaşmaq məqsədi ilə heç bir şey eləmir, sadəcə Sovet şüurundan qurtulmağa çalışır. Bugün sizə kollektiv aksiyalar qrupundan bəhs edəcəyik. Kollektiv aksiyalar və ya qısaltmasında KD Moskva Konseptual Məktəbinin ən böyük qruplaşmalarından biridir. Onlar təqribən 77-ci ildə bir araya gəlir və 80-ci illərdə daha çox insanın o qruplaşmaya qatılmaqla birlikdə daha da böyüyürlər. Birinci konseptual sənət nədir? Ona bir nəzər salaq. Konseptual sənət əsasən dil və oturmuş düşüncə ilə əlaqəli sənət əsərləri yaratmağa çalışır və əsas məqsədi sənət əsəri haqqında bir mühakimə yaratmaqdır. Bu sahədə hər bir əsər unikaldır. Amma onların ortaq nöqtəsi isə insanlarda hər hansı bir tənqid düşüncəsi yaratmaqdır və insanları mütaliəyə, mühakiməyə çağırmaqdır. Kollektiv aksiyalar qrupu Sovet şüurundan qurtulmağa çalışanda ilk öncə sadəcə balaca bir dost qrupu içində yaranır və onların əsas məqsədi əslində özlərində də oturmuş Sovet kodlarını qırmaqdır. Onların bugün performans dediyimiz, amma o vaxt aksiya olaraq adlandırdıqları sənət əsərləri var. Bunlar bir neçə hissəyə bölünür. Bir çöldə yaranan sənət əsərləri, aksiyalar var. Bir də evdə keçirdilən, qapalı məkanlarda olan aksiyalar mövcuddur. Çöldə olan aksiyalar, onlar da bir neçə növə bölünür. Adətən aksiyaların qurucusu olur, bugünkü dillə desək moderatoru, bir də iştirakçıları. Amma iştirakçılar həm izləyici olur, həm də iştirakçı olur. Çünki orada vacib olan hissə həm sənət əsərini görməkdir, izləməkdir, yəni. Amma bununla birlikdə bu sənət sahəsində sən sadəcə izləyici olmursan, eyni vaxtda da iştirakçı olursan. Quruluşçular, yəni moderatorlar aksiyalar başlamadan qabaq iştirakçılara məktub göndərirlər aksiyanın yeri və saatı haqqında. İştirakçılar o məkana çatanda orada yenə onları moderator qarşılayır və təzədən onların o sahədə nə edəcəyi haqqında təzə bir məktub verir onlara. Burada olunan şeylər çox minimal hərəkətlər olur. Əsasən bir yerə qədər getmək, meşədə bir tablo tapıb yazmaq ya da gizlədilən bir obyekti tapmaq olur. Burada moderatorun əsas məqsədi odur ki, bir məfhumu Sovet şüurunun formalaşdırdığı bir məfhumu oradan tamamilə çıxartmaq və artıq iştirakçının heç cür o obyekti, o məfhumu anlamlandıra bilməyəcəyi bir şəklə gətirib ona verməkdir. VKD-nin qurucusundan biri Andrey Monastirski də deyir ki, bizim əslində aksiya vaxtı sorğuladığımız tək şey nəyi və nə cür anlamlandırdığımız, qavradığımız deyil, amma əslində qavrama prosesimizin özüdür. Yəni bugünkü dillə başa salsaq,
Məsələn, alma dediyimizdə biz bir meyvə başa düşürük və onun yenilə bilir olduğunu başa düşürük. Amma bu bizə cəmiyyət tərəfindən verilmiş bir koddur və biz böyüdükcə bu almanı yeyirik və hər alma gördüyümüzdə əslində almanın yenilə bilir olduğunu düşünə bilirik. Kollektiv aksiyaların fəaliyyətində iki çox vacib məqam var. Onlar Sovetlərdə var olan bürokratik sistemi alırlar və bu bürokratik sistemlə Sovetlərin yaratdığı şuuru qırmağa çalışırlar. Yəni bu necə olur? Bir tərəfdən onlar bütün aksiyaları qeydə alırlar. Yəni bu həm vizual və səsli dokumentasiya ola bilər. Vizual bu balaca mulnitsa dediyimiz plyonka fotoaparatlarından baş verirdi. Onların şəklini çəkirdilər hər anın. Bir də o vaxtı məşhurlaşan maqnitofonlar var idi və bunlara da var olan bütün səsləri yazmağa çalışırdılar. Bu sahədə olan səslər ola bilər, evdə səslər, çöldə, küçədə eşitdikləri bütün səsləri yazırdılar. Və bu ikisindən sonra da üçüncü tip aksiyalar yaranırdı. Bu isə film diapozitiv dediyimiz aksiyalar olurdu. Bu qeydlər nə üçün vacib idi? Əslində sonradan film diapozitivə baxanda orada izləyicilər, iştirakçılar təzədən özlərini görürdülər və xatirələr vasitəsilə yenidən bir mühakimə yaranırdı. Hər şeyi yazıya almaq isə belə bir köməklik edirdi ki, onlar görə bilirdilər ki, sahədə olan düşüncələri ilə evdə olan düşüncələri, yəni sahədə olan haqqında xatirələri dəyişməyə başlayır. Və bu dəyişim də əslində Sovetlərin də yaratdığı bir şey idi. Moskva konseptualizminin ən əsas fərqi də dünya konseptualizmindən fərqi də odur ki, onlar bizə gördüyümüz şeylərin, yəni birə-bir qavradığımız şeylərin sonradan düşüncə halına gəldiyində bu ikisinin eyni olmadığını göstərməsidir. Məsələn, kollektiv aksiyalar Sovet simvolikası ilə də işləyir. Bunlardan ən məşhurları da tarlalara gedən yolda artıq heç kimin olmadığı meşəlik bir ərazidə Sovet şüarlarına çox oxşar şüarlar yaradırlar. Misal üçün, ən məşhur şüarlardan biri qırmızı parça üstündə ağ böyük hərflərlə yazılan bir şüardır. Baxmayaraq ki, mən buralarda heç vaxt olmamışam və buralar haqqında heç bir fikrim yoxdur. Məni buradakı hər şey qane eləyir və mən heç nədən narazı deyiləm. Bu şüardakı əsas problem odur ki, Sovetlər vaxtı biz bilmədiyimiz bir şeyə həmişə okey verirdik və bunun əslində göstərilməsidir. Bu şüarı meşəlin ortasında heç kimin görməyəcəyi bir yerdə qoysalar belə, onun şəkli sonradan bir çox yerdə sərgilənir, göstərilir və artıq orada olmayan insanlar belə başa düşməyə başlayır ki, onlar həmişə bilmədikləri, başa düşmədikləri bir şeyi normal olaraq qəbul edirlər. Bir nöqtə də var ki, Sovetlərdə film çəkmək o qədər asan deyil idi. Sadəcə siz Sovetlər tərəfindən qəbul olunmuş bir sənətkar isəniz və çəkmək istədiyiniz film səlahiyyətli şəxslər tərəfindən təsdiqlənirsə, onda sizə Sovetlər kameranı verirdi və siz də bunu çəkə bilirdiniz. Amma kollektiv aksiyalarda iştirak edən bir çox insan Sovetlər tərəfindən təsdiqlənmiş sənətkar deyil idi. Ona görə onlar kameraları ala bilmirdilər. Bunun yerinə isə plyonka fotoaparatlarla çəkilən şəkillərdən və maqnitofonlarda yazılan səslərdən istifadə edirdilər. Bu isə üçüncü növ aksiyaları təşkil edirdi. Yəni sahədə baş vermiş bir aksiyanı anbə-an birinci plyonka, yəni mulnitsa dediyimiz fotoaparatlarla çəkirdilər. Sonra sahədəki səsləri yazırdılar, küçədə olan səsləri yazırdılar və evdə müzakirə vaxtı, hər hansı başqa bir şeyin müzakirəsi vaxtı olan səsləri yazırdılar. Bu hamısının bir araya gəlməsi ilə birlikdə film diapozitivlər yaranırdı. Film diapozitivlər necə olurdu? İlk öncə orada 2 və ya 3 ekran olurdu və fərqli-fərqli sahədə olan aksiyadan şəkillər göstərilirdi. Amma bu şəkillər demək olar ki, eyni vaxtda olunurdu. Və
Bu dediyimiz bütün səslərin əslində bir-birinin üstünə oturmasıyla da filmin səsi yaranırdı. Buradakı məqsəd isə Sovet şüuru ilə formalaşmış insanın qavrayış sisteminə hücum eləməyi idi. Bir çox səsin və vizual olaraq şəklin üst-üstə gəlməsi izləyiciyi bir növ bir boşluğa salırdı və onun beyni artıq heç nəyi qavraya bilmirdi. Bir də üçüncü növ aksiyalar olurdu. Bunlar isə bu filmləri izlədikdən sonra ya da sahədə olan aksiyaların bitişindən sonra bu aksiyalar haqqında müzakirə idi. Bu müzakirələr səs yazma cihazlarına qeyd olunurdu, yazılırdı və sonradan artıq yazılı bir şəkildə bir kitab halına gətirilirdi. Bu kitablar demək olar ki, hər il çıxırdı və hər kitabda 10-20 aksiya arası aksiyalar olurdu. Bu müzakirələr necə olurdu? Bunu başa düşmək üçün gəlin biraz geriyə gedək. Stalin dövründə yazılı bütün nəşrlər Stalinin komandası tərəfindən redaksiyaya tabe tutulurdu. Yəni çıxan hər şey marksist-leninist ideala görə səhv ya da düzgün yazılmaya bilərdi və Stalin buna redaksiya olaraq qeydlər gətirirdi və insanlara necə yazılması və necə düşünülməsi lazımdır deyirdi. Stalin dövründə dil bir dəyişmə uğradı. Burada hər bir sözün sadəcə bir mənası ola bilərdi. Stalin öldükdən sonra isə artıq o komandada yox idi və Leninist marksist ideala görə hər şeyi redaksiya edən bir ortaq məxrəc yox idi. Ona görə insanlar Stalin vaxtındakı qəlibləri təzədən istifadə edərək, o söz birləşmələri yenidən döndürərək bir dil formalaşdırdı. Bu dil daha genişləmiş, şişirdilmiş dil idi və artıq burada heç bir söz tək mənalı olaraq işlənmirdi. Sözlər əksəriyyətən bir kontekstin içində başa düşülürdü. Yəni bir cümlə içində məna qazana bilirdi. Amma tək başına bir sözün çox mənası olduğu üçün artıq biz bilmirdik bu söz nə mənaya gələ bilər. Və Kadenin də bu müzakirələr vaxtı elədiyi şey də odur ki, bir düşüncəni, bir cümləni 10-15 dəfə fərqli şəkillərdə ifadə edirlər. Hər bir iştirakçı demək olar ki, və yaşadığını, həm aksiya vaxtı yaşadığını, həm də izləyici kimi yaşadığını başa salmağa çalışır. Amma əslində deyək ki, bir hiss yaşayır və bunu fərqli yollarla başa salır. Amma istifadə elədiyi qəliblər, sözlər o qədər qəliz olur ki, artıq heç nə başa düşülmür. Və əslində bunların hamısı da beyni və qavrayışlarını sıfırlamaq üçün lazım olan bir metod idi. Onların işlətdiyi bir metodika idi. İndi isə gəlin bugün baş verən bir hadisədən danışaq. 2004-cü ildə Novosibirsk şəhərində başlayan nümayişlərdən danışacağıq. Bunların adı monstrasiyadır. Bunlar demonstrasiya sözündən alınır, amma oradakı neqativ olan D şəkilçisi o sözdən alınaraq bütün neqativliyi yox olduğu denilir. D şəkilçisi də əslində dekonstruksiya, deformasiya kimi sözlərdən neqativ mənaya gəlir. Monstrasiyalar iştirakçıların dediyinə görə heç bir siyasi şüar və məqsəd daşımır və tamamilə festival şəklində keçirilir. Amma əslində monstrasiyalar hər ilin 1 mayında baş verir və orada olan şüarlar çox absurd olması ilə birlikdə yenə də siyasi hadisələrə bir əks səda kimi görünə bilər. Əslində hər bir şüarı ayrı-ayrı aldıqda onlar əlbəttə tamamilə siyasətdən uzaq, heç nəylə əlaqəli deyillər. Amma hər il şüarları bir araya toplayanda biz görürük ki, keçən il ərzində ya da keçən bir neçə il ərzində Rusiyada baş verən siyasi hadisələrlə əlaqəli bir mövqe yaranır, bir mövqe ortaya çıxır. Bu şüarlardan məsələn ən məşhurları Agutinsiz Rusiya. Bu 2000-lərin axırında Putinsiz Rusiya şüarının əslində biraz da dəyişdirilmiş versiyasıdır. Bunlardan ən məşhurları məsələn Rusiya
biz Agutina, amma yəni Agutinsiz Rusiya. Amma burada ölkə siyasətində olan Rusiya biz Putina, yəni Putinsiz Rusiya şüarına göndərmə var. Və yaxud Monstrasiya za Demokratiya deyə bir şüar var idi. Bu isə demokratiya üçün monstrasiya. Burada həm demokratiyadan D çıxardılıb, həm də monstrasiyadan D çıxardılıb. Amma demokratiya bir tərəfdən əslində demokratiyanın gələcəyinə də inanılmır. Biraz onu göstərmək istəyirlər. Digər tərəfdən də mockery sözü ingilis dilində məzələnmək mənasına gəlir və ona da bir referans var. Absurdizmin bu nümayişlərə gətirdiyi şey isə vətəndaşların artıq vətəndaş mövqeyini bir şəkildə bildirməyidir. Amma digər tərəfdən onlar birəbir siyasi mövqelərini açıqlamadıqları üçün yenə də özlərini biraz qarantiyaya alırlar və onları polis tutub apara bilmir. Monstrasiyalar vaxtı əslində bu ilə qədər olan monstrasiyalarda bir çox polis toplaşırdı. Amma yenə də heç bir şüar birəbir siyasətlə əlaqəli olmadığı üçün polis onları tutub apara bilmirdi. Və bu monstrasiyalar tamamilə festival şəklində keçirdi. Sadəcə şüarlar o qədər əks-səda yaradırdı ki, insanların beynində təzədən bir mühakimə yaranırdı. Bu ilin məsələn şüarlarından biri də sıfırlanın milyonlar şüarı idi. Bu bir tərəfdən əslində bizim elə danışdığımız kollektiv aksiyaların da gətirdiyi mədəniyyətlə əlaqəli idi. Çünki onlar da özünü sıfırlamağa çalışırdı. Digər tərəfdən də bugün Putin hakimiyyəti Brejnev hakimiyyətinə oxşuyur və çox vaxt düşünülür ki, biz perestroykadan, yəni azadlıqdan təzədən qayıtdıq staqnasiyaya, yəni qapanırdıq Putinlə birlikdə. Və ona görə Putinin yaratdığı şuurdan qurtulmaq lazımdır. Ona görə təzədən sıfırlanmalıyıq. Bir də bu ilki şüarlardan bir neçəsinə nəzər salaq. Məsələn, şüarlardan biri deyirdi ki, əgər Orwell yaşasaydı, o bizimlə fəxr edərdi. Bu deməkdir ki, əslində Putin artıq elə bir Rusiya yaradır ki, Orwell'un yazdığı romana dönüşür. Və yaxud şüarlardan biri deyirdi ki, kral getsin. Amma kral getsin şüarı çox maraqlıdır ki, balaca bir oyuncağın tutduğu bir şüar idi və yanında da virus var idi və üstündə də kral şəkli var idi. Əlbəttə bu həm virusla əlaqəlidir, pandemiya ilə, amma digər tərəfdən də bir Putinin getməyinə də əks-səda yarada bilir. Şüarlardan biri isə baxmayaraq ki, mən Rusiyadayam, mən qorxmuram şüarı idi. Bir tərəfdən əslində Rusiyada karantinin gec elan edilməsinə göstərilən bir mövqe idi. Digər tərəfdən də insanlar üstündə olan təzyiqə baxmayaraq insanların qorxmadığını ifadə etmə metodu idi. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.